İsrailin cənubu Qəzza ərazisində hava hücumuna məruz qalıb. İsrailin 12-ci kanalının yaydığı məlumata görə Netivot şəhərinə 50-dən çox raket atılıb. Onlardan təxminən 20-sinin dəmir qübbə hava hücumundan müdafiə sistemi tərəfindən vurulduğu bildirilir. Hava zərbələri şəhərdə dağıntılara səbəb olub. Xəsarət alanlar barədə məlumatlar hələ ki açıqlanmır. Netivotun yaxınlığındakı Givolim yaşayış məntəqəsində də raket düşməsi nəticəsində dağıntılar qeydə alınıb.